Ermənistan və Azərbaycan bir-birinə qarşı ərazi iddialarının olmamasına dair qarşılıqlı təzminat tələb edir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Hakim Vətəndaş Müqaviləsi Partiyasının fəalları ilə görüşündə deyib. Biz Azərbaycandan, Azərbaycansa bizdən əlavə qarşılıqlı təminat istəyir ki, bir-birimizə qarşı hər hansı gizli ərazi iddiası olmasın. Bu işlək prosesdir və belə hesab edilməlidir, deyə o qeyd edib.